Biz daha bir böhranın sonuna yaxınlaşdıq və görürsünüzmü prezidentimiz necə humanistdir. Biz artıq humanisti ardınca görürük. Hələ bir neçə gün əvvəl Əliyevlər humanistlik göstərdi və Mehman Hüseynovun ikinci cinayət işinə xitam verdi. Bugün növbəti dəfə humanistlik göstərdi və şəhid ailələrinin haqq etdiyi qan pulunu özünə vermək haqqında fərman imzaladı. Çox optimistik, nikbin şəkillər paylaşılıb bugün. Amma bilirsinizmi, doğrudanmı bu məsələni bu həddə gətirib çıxarmaq lazım idi? Yəni bu ailələrin yeganə günahı, bu anaların yeganə günahı ondan ibarətdir ki, onlar qeyrətli və vətənpərvər övladlar dünyaya gətiriblər. Və onlar vətən uğrunda öz canlarından keçiblər. Və ona görə də biz onların bu cür küçələrə çıxması, onların alçaldılması, onların xatırlayırsınız siz o görüntüləri, bir ananın ürəyi gedirdi, təcili tibbi yardım gəlib onu aparırdı. Anaların ağlamasını görmək, bütün bunlar olmamalı idi hörmətli Əliyevlər. Ay mərhəmətli, şəfqətli Mehriban xanım, ay humanist İlham Əliyev, bunlar olmamalı idi. Siz bu məsələni aylar öncə həll etməliydiniz. Sentyabr ayında, oktyabr ayında ilk məlumatlar daxil olan kimi şəhid ailələri narazıdır. Onlar öz aksiyasını təşkil etməyə, heç bir aksiya olmamalı idi. Başa düşürsünüzmü? Bunu bir saatin içərisində həll etmək olardı. Amma baxız bu məsələ uzandıqca, əlbəttə ki biz cəmiyyət olaraq bu məsələnin ümumiyyətlə siyasiləşməsini də istəmirdik. Bu məsələnin mitinglərə çıxarılması, siyasətçilərin, partiya üzvlərinin, partiya liderlərinin bu barədə danışmasına can atmırdıq. Çünki bu hər halda bizim şəhid analardır, mübarizə aparan analarımız idi. Və baxın, onların övladları ermənilərə qarşı necə qəhrəmancasına mübarizə aparmışlarsa, bugün onların anaları qəhrəmancasına həmin bu iqtidarın bürokratiyasına qarşı, korrupsiyasına qarşı, rüşvətxorluğuna qarşı mübarizə apardılar və bu mübarizəni utdular. Və bunu udmaqları münasibətilə mən onları təbrik edirəm və bu eyni zamanda bizim bir cəmiyyət olaraq bizim hər birimizin qələbəsidir. Bugün mən çox gözəl iki jurnalistlə sizə söhbət etdim. Baxın, bu jurnalistlər hər şeyə hazırdır. Əfqan Sadıqlı məhz bu aksiyanı işıqlandırdığı üçün bir ay inzibati həbsdə yatdı. Heç bir günahı olmaya-olmaya, sadəcə olaraq bu aksiyanı çəkdiyinə görə, siz təsəvvür edirsiniz biz hansı bir vəziyyətə gəlib çatmışıq? Və bütün bunlardan sonra şəhid övladı, şəhidin övladlarından biri Toğrul bəyin adı çəkildi. Bir ay o da inzibati həbs kəsdi. Bir ay həbsdə keçirməli oldu. Nəyə görə? Axı bu onların haqq etmiş olduğu puldur. Cəmi 35 milyon manatdan söhbət gedirdi. Əliyevlər, siz hansı humanistlikdən danışırsınız? Siz bu təpkinin qarşısına təslim olmalı oldunuz. Ayıb olsun sizə. Gec də olsa, amma həll etdiniz bu məsələni. Əlbəttə, mən bir daha demək istəyirəm ki, mən alqışlayıram ki, bu məsələ həll olundu və bizim məqsədimiz heç də bundan şov düzəltmək yox, sadəcə olaraq bizim analarımıza kömək etmək idi. Bizim analarımızı bugünə qoymağa haqqınız yox idi. Onların haqqına girməyə, bizim şəhidlərimizin haqqını yeməyə haqqınız yox idi və biz bugün burada balaca da olsa və gec də olsa bir qələbəyə nail olduq. Mən ümumiyyətlə artıq son vaxtlar humanistlik sözünü qəbul edə bilmirəm. Bilirsinizmi? O qədər hər şey cılızlaşdırılıb ki, Mehman Hüseynov əvvəlcə həbsə atır, heç bir günahı olmayan bir şəxs. Sonra onu buraxır, deyir ki, bu humanistlikdir. Şəhid ailələrini aylarla küçələrdə saxlayır. Sonra onların haqq etdiyi pulu verir və deyir ki, baxız, mən humanistəm. Mən iqtidardan humanist olmağı gözləmirəm. Humanistliyiniz lazım deyil bizə. Siz humanistliyinizi öz ailənizdə eləyin, saxladığınız itə pişiyə qarşı eləyin. Bizi bu maraqlandırmır. Bizim sizdən gözləntimiz yalnız qanunlara əməl etməyinizdir. Dövlət başçısı humanist yox, qanunlara əməl edən olmalıdır. Korrupsiya qarşı duran, mübarizə aparan olmalıdır. Bugün həmin o bürokratiya olmasaydı, o korrupsiya olmasaydı, o şəhid ailələri küçələrdə olmayacaqdılar. Bilirsinizmə, Böyük Britaniya dünyanın az ölkələrindəndir ki, orada ümumiyyətlə, konstitusiya yoxdur. Baxın, siz təsəvvür edirsinizmi, bu cür demokratik, sivil bir ölkənin ümumiyyətlə, konstitusiyası yoxdur. Amma həmin ölkənin vətəndaşları üçün və vətəndaş olmaq istəyənləri üçün o şərtləri əgər siz nəzərdən keçirsəz, orada o bir neçə, o qədər də çox deyildir, lakin o şərtlərdən ən sonuncusu belə adlanır. Be a good person, yaxşı insan olmaq. Sən Britaniya vətəndaşı olmaq üçün yaxşı insan olmalısın. Nə deməkdir yaxşı insan olmaq? Hər şeydir yaxşı insan olmaq.
Demir ki, sən humanist olmalısan. Demir ki, sən multikulturalizmlə məşğul olmalısan. Demir ki, sən sivilizasiyalar arası dialoq həyata keçirməlisən. Sadəcə olaraq deyir ki, sən əgər mənim ölkəmin vətəndaşı olmaq istəyirsənsə, sən yaxşı insan olmalısan. Bu qədər sadə. Amerika Birləşmiş Ştatlarının çox köhnə bir konstitusiyası var. Dünyanın ən köhnə konstitusiyalarından biridir. Və mən o konstitusiyaya baxanda doğrusu məni gülmək tutur ki, doğrudanmı dünyanın bu cür inkişaf etmiş, bu cür texnoloji ölkəsinin belə köhnə sözün əsl mənasında konstitusiyası ola bilər. Yəni 200-dən çox yaşı vardır olan. Və orada heç nə dəyişilməyib. Heç bir söz, heç bir kəlməni, nöqtəni, virgülünü dəyişməyiblər. Və bu konstitusiya o qədər köhnədir ki, onun səhv etməməsi 3-cü maddəsində hətta deyir ki, hər bir kəsin özünü müdafiə etməsi üçün odlu silahı olmalıdır. Yəni, bax, zəmanı artıq dəyişilibdir, heç bir vətəndaş müharibəsi getmir, yəni, konstitusiya qəbul olanda ABŞ-da civil war, yəni, vətəndaş müharibəsi gedir. Yəni, vəziyyət dəyişib, artıq sürtdür, əminəmanlıqdır, dinclikdir. Amma həmin o konstitusiyada o maddə qaldığı üçün heç bir hökumət o maddəni oradan yığışdıra bilmir ki, silahları əldən yığışdırsam. Çünki bu konstitusiyadır, bu müqəddəsdir. Sən onu bir kəlməni dəyişə bilməzsən. Və həmin o konstitusiyada bircə dəfədə olsun demokratiya sözü keçmir. Bircə dəfədə olsun. Siz başa düşürsünüzmü bu nə deməkdir? Çünki siz demokrat olmaq üçün heç də konstitusiyanızda 158 dəfə demokratik sözünü işlətməli deyilsiniz. Demokratik olmaq üçün sadəcə olaraq demokratik olmaq lazımdır. Biraz əvvəl o, heç konstitusiyası olmayan belə Böyük Britaniyada o vətəndaşlar üçün yazılan o şərtlərdən birində o deyildiyi kimi. Sadəcə olaraq be a good person, yaxşı insan olmaq gərəkdir. Və bugün mənim sözüm, Əliyevlər hakimiyyətində məhz bundan ibarətdir. Yığışdırın bu humanistliyinizi, bu mərhəmətinizi, bu yalan şəfqətinizi. Bunlar hamısı o qədər saxtadır ki, onlar yalandır. Onlar həqiqətən çox uzaqdır. Onların tam əksini siz etməkdəsiniz. Və sadəcə olaraq yaxşı insan olun. Cəmaatı, adamlarımızı şərləməyin, onlara böhtan atmayın, günahsız yerə həbsxanalara atmayın və bütün bunları elətdikdən sonra riyakarcasına bizim qarşımıza çıxıb humanizmdən bizə nağıllar danışmayın. Mən biraz əvvəl bizim mətbuatımızın rolu haqqında danışdım və mətbuat deyəndə siz görürsünüz mən kimləri nəzər tuturam. Baxın, Sevinç Sadıqova Azad Söz deyəsən sosial şəbəkəsinin üzvüdür. Həfqan Sadıqova o da hansısa sosial şəbəkədə hansısa saytın bir baş redaktorudur, jurnalistidir. Və bu sosial şəbəkələr görün artıq bizim həyatımızı necə müsbətə doğru dəyişməkdədir. Həmin o böyük, o bağlı kameraları olan ASTV-lər düz gözünün qabağında bizim şəhid ailələrimizin etiraz aksiyasını görürdü və heç nə etmirdi. Amma həmin bu sosial şəbəkələr işıqlandırmaqla, mən də onların içərisindədim, mən də daxil olmaqla, mən də dəfələrlə şəhid ailələrinin aksiyasını işıqlandırırdım. Bəli, mənə də buna görə ürəyimdə mən bununla bağlı bir təskinlik hiss edirəm ki, baxız, az da olsa sevinç hissi, biz balaca da olsa qələbəyə nail olduq. Amma onlar olmasaydı, bizim bu problemimiz həll olunmayacaqdı. Ona görə də mən hər birimizi bu məsələdən düzgün nəticə çıxartmağa çağırıram. Bugün bizim bir gəncimiz, mən onun adını oxumaq istəyirəm, Rafael Hüseynzadə cümə günü tək başına bir piket keçirib. O, sadəcə olaraq əlinə bir şüar alıb, özü düzəldib və orada yazıb bütün siyasi məhbuslara azadlıq, rədd olsun İlham Əliyev. Və cümə günündən bəri Rafael Hüseynzadənin o oxuduğu Azərbaycan Dövlət və Neft Universitetinin qarşısında həmin o tək adamın aksiyasından yoxa çıxıb və onun harada olması barədə ailə üzvlərinə heç bir məlumat yoxdur. Mən xahiş edirəm ki, siz Rəfail Hüseynzadənin şəklini paylaşasınız, ona dəstək olasınız, bir nəfərə dəstək olaq. Çünki o bir nəfər əslində bizim hamımızın, bizim əksəriyyətimizin, bizim cürət etmədiyimiz çoxluğun istəyini ifadə eləməkdədir. Və biz bütün bu cür haqsız həbs olunan vətəndaşlarımızın dəstəyi olmalıyıq. Siz gördüyünüz kimi, siz etiraz edəndə, siz ayağa qalxanda, siz müqavimət göstərəndə məsələlər həll olunur. Və
prezident humanist olur. Ona görə də gəlin onları həqiqətən də dırnaq arası humanist edək. Qoy çox-çox humanistliklər eləsinlər və məcbur olsunlar humanist olmağa. Başa düşsünlər ki, bunu xalq tələb edir və buna yol birlikdən keçir. Ən böyük bizim əlimizdə, bizim silahımız avtomatlar deyil, raketlər deyil, bizim silahımız sadəcə olaraq birlikdir. Biz biliriksə, biz artıq daha güclüyük. Ona görə də məlumatları paylaşın. Bu kanala da abunə olun, bəyənin, paylaşın. Və bizim sayımız artdıqca həmin o silahımız artır. Bizimlə hesablaşmalı olurlar. Bu heç də təsadüf deyil ki, bugün sosial şəbəkələrin istifadəçilərinə qarşı görürsünüzmü necə düşmən obrazı yaradırlar. Mən birini qoyub o birisini danışıram. Siz bilirsiniz ki, hər həftənin hansısa günü Mirşahin o verilişində mütləq mənim haqqımda epitetlər işlədir, məni təsvir edir. Dünənləri artıq belə ifadələr işlədirdi ki, məni dünyanın qadın prezidentləri ilə müqayisə edirdi, deyirdi ki, mən Azərbaycanın Roza Otunbayvasıyam, nə bilim, Burcan Acasıyam və s. Baxız, qorxunun gözləri, mən hara və mənim heç bir siyasi ambisiyam yoxdur. Görürsünüzmü, qorxu nə olan şeydir? Keçən həftə qeyd edirdilər ki, mən Washington Post qazetinin baş məqalələrini yazıram. Washington Post böyük bir redaksiyadır. Bu redaksiyanın özünün təyyarələri, vertolyotları var və onların jurnalistləri, çoxsaylı jurnalistləri qalıb bir kənarda, mən onların məqalələrini yazıram. Qorxu, vahimə, təlaş. Ona görə ki, biz artıq sözümüzü deyə bilirik və bununla hesablaşmaq məcburiyyətindədirlər. Ona görə də mən bugün bir daha sizə müraciət etmək istəyirəm. Bacardığınız qədər deyin, eşitdirin öz səsinizi, etirazınızı bildirin. Bu bizim ölkəmizdir, bizim məmləkətimizdir. Siz bu ölkənin, bu vətənin övladlarısınız. Və siz nə qədər susacaqsınızsa, bizim başımıza gətirənlər daha da çox olacaq. Bugün həmin o xalq etirazının, şəhid ailələrinin, küçələrə çıxan öz haqqını tək, kəş ki, bunlar olmayaydı, kəş ki, biz onları görməyəydi, kəş ki, onların göz yaşlarını biz görməyəydi, kəş ki, heç kəs onları məcbur etməyəydi, qışın soğuğunda uzaq rayonlardan Bakıya gəlib, prezident aparatın qarşısında özlərini onları alçatmağa qoymayaydı, kəş ki, ona bizim gücümüz çatdaydı. Amma bununla belə bunlar baş verdi və bugün şəhid ailələri haqq etdikləri qan pulunu, 1000 manat qan pulunu almalarına nail ola bildilər. Bu, qələbədir. Bu, xalqın qələbəsidir. Bu, bizim dəyərlərimizin qələbəsidir. Sən veteranına hörmət edəcəksən. Və biz veteranlarımıza ancaq onlar özlərinə ot vuranda danışmayacaq onlar haqqında. Yalnız veteran özünə od vurub öldürəndə biz bu məsələləri müzakirə etməyəcək ki, bəs nəyə görə bizim veteranlarımızın evi yoxdur, nəyə görə onların pulu yoxdur, nəyə görə onların pulsuz tibbi sığortası yoxdur. Biz bugün bu barədə danışmalıyıq. Mən xatırlayıram ki, INS-də xəbərlər redaksiyasının çalışanı belə bir mövzu vermişdim bir müxbirimizə. Bu da çox gözəl işlədi, Ləman Ələşərəf qızı. Çox da gözəl işlədi o mövzunu. Silsilə, bizim qazilərimizin problemləri dəhşət idi. Nələr üzər çıxarmaq mümkün oldu? Bir veteranımız iki ayağını itirib, Qarabağ veteranı qazisi və evdə oturub, anası evdə utab və piraşki bişirir. Və deyir, mən bunu bişirib satmasam, mənim övladım heç bir pul almayacaq. Baxız, iki ayağını itirmiş adam neçənci mərtəbədə yaşayır, onun heç küçəyə çıxması mümkün deyildir. O, bəlkə ildə 2-3 dəfə ümumiyyətlə şəhərə çıxa bilir və heç yerdən qazanmaq imkanı yoxdur. Bizim bugün yaşamağımızı mümkün edən şəxslər, bizim Qarabağ qazilərimiz, ki ona görə biz hələ də öz torpaqlarımız üstündə gəzə bilirik və biz onlara ömrümüzün axırına qədər minnətdar olmalıyıq. Baxın bizim qazilərimizə necə hörmət olunur. Və məhz həmin o materialların və ondan sonra ictimai diskussiyaların, müzakirələrin nəticəsində bu məsələ yerindən tərpənməyə başladı. Və prezident yenidən dırnaqarası humanistlik nümayiş etdirib o qazilərin bir qisminə ev verməyə nail oldu. Amma bu iş çox asta gedir, çox asta. Şəhid ailələrinə ev verilməsi, qazilərimizə ev verilməsi. Mən bir dəfə artıq sizə rəqəmləri söyləmişdim.
Hətta 2018-ci ildə rekord səviyyədə rəqəm göstərilirdi ki, nə qədər onlara ev verilib və biz hesablamışdıq ki, bundan ötürü hətta 10 il keçsə də biz yenə də bu bütün qazilərimizin, bütün veteranlarımızın və şəhidlərimizin, şəhidlərimiz bu ildə həlak olmaqdadır bizim oğullarımız və biz sadəcə olaraq onları mənzillə heç 10-15 il sonra da təmin etmiş olmayacağıq. Yəni, bugün qürrələnən o rekord sayda onlara ev mənzil verilməsi əslində çox pis göstəricidir. Ya, prezident bizə deyəndə ki, mən bu qədər onlara humanistlik edib ev vermişəm və siz müqayisə edəndə görürsünüz ki, sən demə, bu əslində çox çik bir rəqəmdir. Ona görə, dostlar, gördüyünüz kimi hər şey bilikdən keçir. Sən bilirsən, sən mübarizə aparırsan, sən ictimaiyyəti agah edirsən və nəticəyə nail olursan. Ona görə mən bugünkü söhbətimizi bu fikirlərlə bitirmək istəyirəm. Bir daha dediyim kimi, siz bəyənin, paylaşın, abunə olun və sabah yenidən bir yerdə olana dək. Sağ olun.